İşğaldan azad edilən Kəlbəcər rayonunda xidməti vəzifələrini yerinə yetirərkən Azərbaycan Dövlət Televiziyasının operatoru Siraj Abışov, Azərbaycan Dövlət İnformasiya Agentliyinin müxbiri Məhərrəm İbrahimovun və daha bir mülki vətəndaşımızın minaya düşərək həlak olması, bir neçə nəfərin isə yaralanması Ermənistanın terrorçu əməllərinin növbəti əyani sübutudur. Medianın İnkişafı Agentliyi Kəlbəcərdə mina partlaması nəticəsində Azərbaycanın iki media işçisinin şəhid olması ilə bağlı bəyanat yayıb. Bütün beynəlxalq konvensiyalara və əldə olunan razılıqlara zidd olaraq Ermənistan tərəfindən işğaldan azad olunan ərazilərdə yerləşdirilən minaların xəritələrinin Azərbaycana təhvil verilməməsi minlərlə insanın həyatını təhlükəyə məruz qoyur və bugün olduğu kimi günahsız insanların ölümü ilə nəticələnir. Törədilən terror aktı beynəlxalq hüququn norma və prinsiplərini, beynəlxalq humanitar hüququn, o cümlədən 1949-cu il tarixli Cenevre konvensiyaları, onların əlavə protokollarının ağır pozuntusu olmaqla Ermənistanın sülhə, təhlükəsizliyə və beynəlxalq hüquqa saymaz yana münasibətinin, cəzasızlıq mühitinin formalaşdırılması səbəbindən bu kimi qeyri-insani davranışları vərdiş halına gətirməsinin, həmçinin humanist ideyaları təcavüzkər milliyyətçilərə qurban verməsinin göstəricisidir, deyə bəyanatda bildirilir. Ermənistan tərəfindən işğal dövründə 100 mindən artıq mina yerləşdirilib. İndiyə qədər onlarla mülki şəxs minaya düşərək həlak olub və ya yaralanıb. Daha çox itkilərin baş verməsinin qarşısının alınması məqsədi ilə minalanmış ərazilərin xəritələrinin təqdim edilməsi prosesini Ermənistan həyata keçirmir. Dünya ictimaiyyətini, beynəlxalq təşkilatları Azərbaycanın minalanmış ərazilərinin xəritələrini təqdim etməsi üçün Ermənistana çağırışlar etməyə dəvət edirik, deyə Milli Televiziya və Radio Şurasının yaydığı bəyanatda bildirilir. Cenevre konvensiyasına və beynəlxalq protokollara görə minalanmış ərazilərin xəritələrini müharibə başa çatdıqdan sonra bir-birinə təqdim etməlidir. Bu fikirlər Mətbuat Şurasında Azərbaycan Televiziyasının operator vəzifəsində çalışan Siraj Abışov və Azərtacın əməkdaşı Məhərrəm İbrahimovun Kəlbəcər rayonunun susuzluq kəndində xidməti vəzifələrini yerinə yetirərkən minaya düşməsi ilə bağlı keçirilən tədbirdə səsləndirilib. Bildirilib ki, Ermənistan hökuməti bütün beynəlxalq sənədlərə, özlərinin imzaladığı kapitulyasiya aktına zidd olan xəritələri hələ də Azərbaycana təqdim etməyib. Mətbuat Şurasının sədri Əflatun Amaşov isə qeyd edib ki, Azərbaycan Mətbuat Şurasının adından beynəlxalq media qurumlarına və beynəlxalq təşkilatlara müraciət hazırlanıb. Bu gün iki Azərbaycan jurnalistinin minaya düşərək həlak olması bizim üçün çox ağır xəbərdir. Mən jurnalistlərimizin doğmalarına, həmkarlarına Mətbuat Şurası adına başsağlığı verirəm. Və ümumiyyətlə, Azərbaycan jurnalistləri müharibə dövründə, müharibədən sonra üzərlərinə düşən misiyanı layiqincə yerinə yetirdilər. Müharibə dövründə bizim bir neçə jurnalistimiz düşmən hücumuna məruz qaldı. Bəziləri qəlpə yarası aldılar. Onların avadanlıqları, kameraları, avtomobilləri ağır zədələndi. Ancaq məhz bu hadisə müharibə qurtarandan sonra azad olunmuş ərazilərdə qoruculuq işləri getdiyi bir vaxtda Azərbaycan jurnalistlərinin vaxtilə ermənilər tərəfindən minalanmış ərazilərdə olması və onların minlə düşməsi bizim üçün çox ağır bir hadisədir. Eyni zamanda Azərbaycan jurnalistləri kimi dünya jurnalistlərində diqqət mərkəzindədir həmin ərazilər. Bu minvalla xarici ölkələrdə, ölkə məhsaçları da nə vaxtsa, haradasa Azərbaycan jurnalistləri kimi minyə düşə bilər. Və biz bütün dünya beynəlxalq təşkilatlarını və eyni zamanda beynəlxalq jurnalist təşkilatlarını ayrı-ayrı redaksiyaları biz onlara müraciət edərək məhz onları bu hadisələrə hüquqi qiymət vermələrini və bu hadisələri istəmələrini çağırırıq. Qeyd edək ki, hər iki mətbuat nümayəndələri bugün səhər saatlarında minaya düşərək həlak olublar.